Görkemli oftalmolog Zerfe Aliyeva'nın anım günüdür. Sabah alimin ölümünden düz 30 il keçecek. Zerfe Aliyeva Azerbaycan halkının tekçe sağlamlığının keşiğinde durmayıp, onun büyüttüğü evlad ise bugün Azerbaycan'ın devletçiliğinin keşiğindedir. Xüsusi müxbirimiz Leman Eleşref kızının reportajı. Meşhur Rus akademiki Arkadi Nesterov Zerife Aliyevanı oftalmologiyada bir nömrə adlandırmışdı. Ümumiyyətlə bir nömrə olmaq, fərqlənmək hər insana nəsib olan xüsusiyyət deyil. Zerife Aliyeva bu xüsusiyyətlərə malik qadındır. Onu tanıyan ayrı-ayrı jurnalistlərdən dəfələrlə eşitmişdim ki, Zerife xanım sadəliyin tam özüydü. Hərçənd təkcə titulları onu adilikdən, sadəlikdən çıxarmaq üçün bəs edərdi. Kim idi Zerife Aliyeva? Azərbaycanın əməkdar elm xadimi, tibb elmləri doktoru, akademik, keçmiş eserinin en mütebel mükafatı olan Eseri Tibb Bilimleri Akademiyası'nın Averbach adlı mükafatın ilk kadın sahibi ve daha onlarla neçə bile titulların yüzlerle elmi eserlerin müellifi. Onun 62 illik ömrünə hem de en büyük siyasetçinin hayat yoldaşı, Azerbaycan'ın devlet başçısının anası olmak kimi şerefli bir payda düşmüştü. Zerife Aliyeva, Heydar Aliyevin siyasi hayatının en mürekkep dönemlerinde onun en sadık yoldaşı, sirdaşıydı. Onların mühkem, sadık ve ömürlük itibar üzerinde kurulan münasibetleri her bir Azerbaycanlıya nümunə sayılabilirdi. Əslində bu əllər cərrah əlləri idi. O bütün həyatını Azərbaycanda çox geniş yayılmış göz xəstəliyinə, traxomanın müalicəsi ilə bağlı məsələlərə həsr etmişdi. Amma bu əllər həm də bir evin xanımının işgüzar əlləri idi. Yenə də Rus mənbələrinə müraciət edirəm. Professor Şulpina yazırdı ki, bu incə əllərdə ailə qayğılarının, qadın əməyinin izlərini həmişə sezmək olurdu. Zərifə Əliyeva yüksək təbəqəyə mənsub olsa da ev işlərindən heç vaxt boyun qaçırmazdı. Qısası o yaxınlarının həyatı ilə yaşayan əsl ailə keşikçisiydi. 1985-ci ildə o öz xəstəliyi haqqında artıq açıq şəkildə danışanda da özündən çox yaxınlarını düşünürdü. Lico, ulipka. Onun üzü, təbəssümü. Bilirsiniz, insanlar bu dünyanı tərk edəndə bu ilk yılda da onların gözlərindən hiss olunur. Onda bu hiss olunmurdu. 62 yaşının tamam olmasına cəmi 13 gün qalmış, o bu dünyadan köçdü. 1985-ci il aprelin 15-də. Onu Moskvanın Novodeviçi qəbristanlığında dəfn etdilər. Heydar Əliyevin necə sarsıldığını gözlərindən oxumaq olardı. O həm də həyat yoldaşını yad ölkədə torpağa tapşırmağın acısını yaşayırdı. Üstün 9 il keçəndən sonra Heydar Əliyev sevimli həyat yoldaşının məzarını doğma Bakıya gətirir. Üzeyrin Sənsiz romansının sədaları altında Zərifə Əliyeva Fəxri Xiyabanda əbədi mənzilinə köç edir. Məkanı cənnət olsun. Amin. Hər nəfəs çəkdim hədər, getdim o sağ.